Bir avtomobil sifariş edənə digəri biz tərəfindən hədiyyə. Bəli, düz eşitdiniz. Belə bir kampaniya etsək, bu kampaniyaya neçə nəfər qoşular və hədiyyə olunacaq avtomobil hansı marka model olmasını istəyirsinizsə, kommentlərdə qeyd eləyin. Biz Yafta Azərbaycan şirkəti olaraq bu günə qədər Azərbaycanda bir çox şəxsi avtomobillə təmin etmişik. Və Azərbaycanda müştəri məmnuniyyəti bütün şirkətlərdən ən üstünü bizə aiddir. Çünki bu günə qədər bizdən narazı olan bir müştəri belə tapa bilməzsiniz. Bu güvənə dayanaraq belə bir kampaniya etsək, avtomobil sifarişlərini gəlib məhz bizim şirkətdən sifariş etsəz, bir avtomobil qazanma şansı əldə edə bilərsiniz. Belə bir kampaniya etməyi planlaşdırırıq. Hansı avtomobil hədiyyə olunmasını istərsinizsə, kommentlərdə qeyd eləyin və zəhmət olmasa bu videonu dostlarınıza göndərin.